Facebook reklamları yaradarkən Facebook sizdən dərhal pul çıxmır. Bəzi dostlar buna görə narahat olur ki, 3 gündür reklamım yayımlanır, amma kartımdan pul çıxmayıb. Bunun səbəbi nədir? Bunun səbəbi odur ki, Facebook'un reklam strategiyasında iki cür reklamı götürmək prinsipi var. Birincisi, hər ayın sonuncu günü sizin balansınızda nə qədər borc varsa, həmin borcu sizin kartınızdan çıxır. İkinci isə sizə verdiyi limitə çatdıqda o sizdən reklam borcunu çıxır. Siz ilk dəfə reklam yaradırsınızsa 25 dollarlıq limit verir. Həmin limitə çatdıqda Facebook sizin kartınıza sorğu göndərir və borcunu çıxır. Əgər kartınızda kifayət qədər pul varsa, Facebook pulu çıxır və siz reklamınızı davam etdirirsiniz. Amma kartınızda 25 dollar yoxdursa, hətta 24 dollar 99 sent olsa belə, Facebook sizin reklamlarınızı dayandırır, pauza eləyir. Və sizə notification, yəni bildiriş çıxardır ki, zəhmət olmasa kartınıza kifayət qədər məbləğ daxil eləyin ki, reklam borcunuzu ödəyə biləsiniz. Son zamanlar isə Facebook bir yeniliyə imza atdı. Belə ki, yeni yaranan profillərin əksəriyyətində əminəm ki, bununla qarşılaşıblar. Yeni yaranan profildə siz reklam qoymaq istədikdə, Facebook sizdən balans artırmağı tələb eləyir. Yəni, siz reklam yayımlamamış, reklam büdcəsi təyin edirsiniz. Tutaq ki, 10 dollar əlavə etdinizsə profilinizə, siz reklam yaradıb 10 dollarlıq reklam xərcləyə bilirsiniz. 10 dollarınız bitdikdə, Facebook bildirir ki, artıq balansınız bitdi və yenidən balansınızı artırın. Amma bu, yeni yaranan profillərə aiddir. Sizin əgər Facebook profiliniz bir neçə il öncədən istifadə edirsinizsə, bugün ilk dəfə olaraq reklam yaratsanız, o hissəni Facebook sizdə çıxartmayacaq. Siz dediyimiz öncəki qayda ilə ya sizə verilən limitə çatdıqda və ya hər ayın sonuncu günü sizin balansınızdan mövcud olan borcu çıxacaq.